Bu hediyeler kazanmak şansınız var. Ona kimi sayırıq? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Ve hediyeni necə kazanacaksınız? Diqqətlə izleyin. Hal-hazırda mən Binə Ticaret Mərkəzində yerləşən Farfor Bakudayım. Baxın nə gözəlliklər. Çox gözəldir buralar. Çılçıraqlar, qab-qacaq. Və bütün bunlara bugün də daxil olmaqla sabah və birinci gündə həftənin bazar ertəsi günü müdiriyyət nəzərə aldı ki, hər kəs evdədir, bayram günləridir və məhsullara 60% endirim var və seçilmiş burada məhsullar var. Hansı ki elə Farforun içərisinə, qapısına daxil olan kimi həmin məhsullara 80% endirim var. Hədiyələri isə necə qazanacaqsınız? Birazdan söyləyəcəm. Diqqətli olun. Mən göstərim məhsulları. Baxın, Farfor çox gözəl bir məkandır. Binə Ticaret Mərkəzində yerləşir. Yeri gəlmişkən hər birinizin bayramını təbrik edirəm. Bax, bizim evimizdə olan qabları soruşurduz ki, hardandır? Farfordandır. Bax, bu nimçələr, bu maskuralar, bu kəsalar, bu salfetlər üçün bax belə bəzəklər, müxtəlif qablar var. Və bütün gördükləriniz, bu fujerlər hər ölçüdə, hər bəzəkdə istənilən evi bəzəyəcək, əhval-ruhiyyə gətirəcək. Baxın, rənglərə baxın. Möhtəşəm. Çox gözəldir. Bax, bütün bu ortada olan məhsullar isə hamısı 80% endirimlə. Bütün məhsullar 60% endirim. Məncə yararlanmaq zamanıdır. Hər kəs yararlansın. Və keçək hədiyəmizə. Mənim özəl olaraq bir hədiyəm olacaq. Bax, elə hal-hazırda canlı yayımımızı izləyənlərə. Bax, bu çox maraqlı, şirin bir hədiyədir. Məncə Zahur da çox bəyənib bunu. Bayaq Lena mənə söylür ki, Lena, gəl sən də salamla izləyicilərimizi. Salam, salam. Bax, gözəl xanımımız da burada, hər gün buradadır. Gəlib onu da görə bilərsiniz. Lena xanım mənə söylür ki, Zahur çox bəyənmişdi bunu. Bəli, çox bəyənmişdi. Çox gözəl bir dəstdir. Bax, bu hədiyə məndən sizə olacaq. İlk olaraq Farfor Bakunun qapısından, Binə Ticaret Mərkəzində yerləşən Farfor Bakunun qapısından içəri daxil olan kəs, bax, elə bu hədiyəni qazanacaq. Kim gələcəksə onun olacaq. Lenamız söyləyib ki, gələn kimi ilk olaraq ona hədiyə verəcək. Və tələsin, yaxınlarınızı sevindirin. Çünki, bax, yeni evini təmir etdirənlər var aranızda. Bilmirəm, ev təmirinizə hansı uyğundur, amma ən gözəl çılçıraqlar məhz Farfordadır. Baxın, necə işim işıldayır. Fərqli modellər. Yəni, bir dəfə bura gəlirsən, gələn dəfə eyni modeli burada görə bilmirsən. Çünki hər dəfə dəyişilir. Tam olaraq. Bax, nə sualınız varsa yazın. Bax, bütün əşyalar 60% endirimlə. Nələr yoxdur, nələr. Cehizli axtaranlar. Bax, mənə verin yazılar. Durun, gəlin. Bax, elə indicə canlı yayımda gəlin. Gəlin, hədiyəni götürün. Hələ canlı yayımımız davam eləyir. Farfor Bakunun içərisinə daxil olan və mənim adımı söyləyən kəs, Zaur Günay söyləyən kəs, Instagram səhifəmizi söyləyən kəs, bilək ki, canlı yayımımızı izləyib, ilk elə ona hədiyə verəcəyik və elə Farfor özü də hədiyə verir də hal-hazırda. Bütün məhsullara ənə az, nə çox 60% endirim və orada gördünüz qapıdan içəri girən kimi 80% endirim. Ümumiyyətlə, mən Farforu həmişə alqışlayıram. Deyəcəksiniz niyə? Hamı yazır, çox gözəl. Bəli, çox gözəldir hər şey. Çünki hər zaman dəyərli alıcılarını düşünürlər. Bizdə də deyir, remont gedir. Xeyirli olsun remontunuz. Bax, gəlin, elə buradan öz, bilmirəm, cehizliklərinizi mi deyim, qab-qacaqlarınızı deyim. Əla endirimlər var yazır dünyam, laf çox gözəl. Möhtəşəm tılçıraqlar alın, xalçalar alın. Bütün xalçalar bilirsiniz hansı qiymətədir. Gedək göstərək xalçalardır. Gəl gedək. Xalçaları da göstərəcəm sizə. Çox sağ olun. Bəli. 60% ümumi məhsullaradır. Əziz canım gözüm, arzum Əlizadəli. Qapıdan girən olan məhsullar var orada hansı ki, mən göstərdim videonu. Bax, yenidə yerləşdirəndə görəcəksiniz. Həmin o məhsullar isə 80% endirimdədir. Baxın, baxın. Bu gözlər yoxdur nələr. Bax, bu mebellərə kimi, bu bəzək əşyalarına kimi hamısını Farfordan əldə eləyə bilərsiniz. Bir evin yaraşığıdır.
Bir evin yaraşığıdır. Mən hardayam? Bax, mən də göstərirəm özümü. Oranı da göstərirəm. Baxın. Baxın, baxın bu məkana, baxın. Çox sağ olun. Allah razı olsun hər birinizdən. Xoş sözlərin üçün təşəkkür edirəm. Ötən dəfə Zaur gəlmişdi. Bu dəfə mən gəldim. Baxın, çılçıraqlara baxın. Gözəlliyə baxın. Farfor tam fərqli məkandır. Baxın, nə gözəldir. Yəni, burada olan bütün bu gördükləriniz, içi bu güzgü daxil, fərqli modelləri hamısını məhz farfordan əldə eləyə bilərsiniz. Farforun öz səhifəsi də var. İndi Lena xanım onu bizə göstərəcək. Salam, mən gəlib alacağım. Çox gözəldirlər, yazır bizim izləyicimiz. Noes 765. Baxın, Farfor Baku daim olaraq yenilikləri paylaşırlar. Keçin səhifəyə, bax, Zaurun videosu da var. Baxın, bütün xalçalar, bayaq sizə, bütün xalçalar 500 manat. Və nə xalçalardır? Cəmi 500 manata. Çox böyük xalçalar. Yəni, evin yaraşığı bir xalçadır, bir də çılçıraqlardır. Gəlin, həm çılçıraqlar indirimdədir hal-hazırda. Ramazana özəl indirimlər. Bax, ev əşyaları da var. Cehizliyə axtaran xanımlar çox vaxt gəzirlər mağazaları və düşünürlər ki, necə eləyək ki, hər şey bir arada olsun. Farfor bunu nəzərə alıb. Yataq dəstləri, xalatlar, dəsmallar. Nə istəsəz, hamısı məhz farfordadır. Baxım, görüm, nə yazırsınız? Yazın, yazdıqlarınızı da oxuyacağım. Salam, günay xanım, sizi çox sevirəm. Humay FL, çox təşəkkür edirəm. Çox minnətdaram. Güzgünün gözəlliyi, bəli, güzgü də çox gözəldir. Buradakı mebellər də çox gözəldir. Oturacaqlar da. Baxın, bax, bizim evdə də var bunlardan. Çox gözəl, bir evin bəzəyi, divanın üzərini örtmək üçün. Mebellərinizin üzərini örtmək üçün çox gözəldir. Bax, nə istəyirsiniz, yazın, oxuyacam hamısını. Ay günay, ay can. Bax, bayrama özəl. Bundan artıq nə istəyirsiniz? Ramazana özəl indirimlər. Gəlin, bir də dedim də, kim ilk olaraq daxil olsa, o hədiyə onundur. Söyləyəcəksiniz ki, Zaur Günay Instagram səhifəsindən gəlmişəm. Silikon Şəmkir, biz sizi çox sevirik. Çox sağ olun. Oğuzdan salamlar. Oxuyun, zəhmət olmasa həmişə yazıram. Baş üstə oxudum. Haradayam indi? Mən hal-hazırda Farfordayam. Binə Ticarət Mərkəzində. Biri-birindən gözəl çılçıraqların, qab-qacaqların ünvanı, aksesuarların ünvanı çox gözəldir. Baxın, bax, bayaq söylədiniz güzgünün gözəlliyi. Fərqli gülşələr yarada bilərsiniz evinizdə. Haranı deyirsiniz, oranı da göstərəcəm sizin üçün. Fərqli gülşələr üçün bəzək əşyaları. Nələr yoxdur, nələr. Farsabaddan salamlar, çox sağ olun. Şəkidən salamlar. Bax, gəlin, vaxt var hələ. Bugün, sabah. Biri gün, həftənin birinci gününə kimi indirimlər davam eləyəcək. Bərdədən salamlayırıq, çox sağ olun, çox təşəkkür eləyirəm. Baxın, evinizi bəzəyəcək aksesuarlar, doğmalarınızı sevindirəcək aksesuarlar, hamısı hardadır? Məhz baxın, hələ bir çılçıraqlara baxın, fərqli. Burada olan modellər heç yerdə yoxdur, bir onu deyə bilərəm. Xüsusən avtomobil həvəskarları ola bilər. Bəli, şamlar da var, bəzəklər də var. İndi göstərərəm hamısını. Çox gözəldir. Yazırlar, gözəlliklər görürük. Bəli, çox gözəl gözəlliklərdir. Və ən gözəl çılçıraqlar da hardadır? Təbii ki, farforda. Göyçaydan salam. Çox təşəkkür eləyirik. Var olasınız. Allah qorusun hamınızı. Nə yaxşı ki, varsınız. Göstərirəm hal-hazırda. Və endirimləri qaçırmayın. Bayaq xanım söylədi ki, nəyə 80% endirim var idi. İndi onları da göstərəcəm. Baxın, bax, bu bütün məhsullar su qiymətinə, su, əsl su qiymətinə, çünki 80% indirimdədir, fərqli modellər, oy, nə gözəldir bu belə, bəh, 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 qoy belə çevirim, rəngini görün, çox sağ olun, Lənkərandan salam, Kemirovdan salam, ay, nə gözəl dekorlardır, bəli, hər kəsə qismət olsun, inşallah, Masallıdan salamlar, necəsiz gözəl xanım, mən yaxşıyam, superdir hamısı yazır, fərqli modellər var, bax, hədiyəli mallar da var, hansı ki, bax, müxtəlif qablaşdırmalarda. Və belə şirniyyat qabları var, konfet qabları var. Bunlar hamısı 80% indirimdən. Yenə göstərirəm sizə, baxın. Fərqlidirlər, bunu qoyun yerinə, sındırmamış. Çox gözəldirlər, bəli. Hamısı, bax, görürsünüz, su qabısı və belə su qabıları. Hamısı 80% indirimdən. Ən keyfiyyətli mallar məhz Farfor Bakudadır. Soruşsanız ki, Farfor Baku harada yerləşir?
Mən indi sizə göstərəcəm. Yenə Lənkərandan salam, Təbrizdən salam, Şəmkirdən salam. Bax, bu dəstlər də satılır. Buradakı bu dəstlər də satılır. Və bu güzgü də satılır. Baxın, hər şey var. Allah pul yetirsin, Günay xanım. Cehizliyi süpürdü. Tam razıyam. Cehiz üçün də ümumiyyətlə mükəmməldir. Qiymətlər çox sərfəlidir. Çünki hal-hazırda Ramazanı özəl olaraq Farfor Baku sizin üçün endirimlər təyin edib. Hətta endirimlər təsəvvür eləyin ki, sabahki günə kimi idi, bazar gününə kimi idi. Amma nəzərə aldılar ki, axı birinci gün də evdəsiz, iş günü deyil, rahat gələ biləcəksiniz deyə. Ona görə birinci günü də əlavə elədilər ki, baxın, Binə Ticarət Mərkəzinin girişidir. İçəri girdiniz Binə Ticarət Mərkəzindən. Girdiniz, elə üzü sağa dönün, maşınlar, avtomobillər hal-hazırda daxil olur. Gəldiniz, keçin bura qarşısına. Şüşəli böyük bir məkandır, çox böyük bir məkandır. Nələr yoxdur burada, nələr? Çılçıraqlar, buralar, qablar, xalçalar. Baxın, Farfor Baku. Ağsudan salam, sonra hardan izləyirsiniz bizi? Oxuyacam hamısını. İndi hal-hazırda göstərirəm. Baxın, nə fərqli çılçıraqlar var. İnşallah. Baxın, nələr var, nələr. Çox gözəldilər. Gülşən xalan, səni öpür canım mənim. Çox sağ olun. Allah razı olsun. Stilis Kəmalə salam. Necəsiz? Haradır bura Lamiyə yazır? Lamiyə xanım, bura Farfor Bakudur. Binə Ticarət Mərkəzində yerləşir. Həm cehizli mallar var, həm çılçıraqlar var. İstənilən, ay siz bu çılçıraqlara baxın. Siz bu rənglərə baxın. Və indirim var, qaçırmayın. 60%. 60% indirim. Çox gözəldilər. Colorful butik, təşəkkür eləyirəm. Gözləriniz gözəldir. Baxın, rənglərinə baxın, formalarına baxın, siz bunun quruluşuna baxın. Necə fərqli, gözəl modellər. Ay, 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 bir evin yaraşığı. Moskvadan salam, Qaxdan salam, Primorskidən salam, Ərdəbildən salam. Maşallah, Allah qorusun hamınızı. Nə yaxşı ki varsınız, nə yaxşı ki bizlənsiz. Stilist Kəmaliyə təşəkkür eləyirik xoş sözləri üçün. Allah qorusun sizi. Baxın, çılçırağın gözəlliyinə baxın. Bu artıq böyük ev üçündür də. Günay xanım, o setqalı kreslo neçəyədir, bilmək olar. Hansı setqalı kreslo? Siz mənə deyin, gedim yaxınlaşım. Gəldim, gəldim, İmanov yazır. Gəl. Yoran boydan salamlar, Allah pulunu yetirsin. Bəlkə bunu deyirsiniz, bu kreslonu deyirsiniz. Bunu deyirsinizsə, baxın, hal-hazırda bunlara da 60% endirim var. Çox gözəldir, güşə olaraq da satılır. Baxın, balacası, orta boylusu, daha böyüyü. Qoyursuz bir evin yaraşığı. Gəncədən, Bərdədən, Parsabaddan salamlar. Allah qorusun hamınızı. Nə yaxşı ki varsınız. Və bir daha söyləyirəm. Bugün, hələ gün davam eləyir. Saat heç hələ 3 yoxdur. Bugün, sabah, bazar günü və həftənin birinci günü. Bazar ertəsi günü. Gələcəksiniz Farfora 60% endirim. Bu gördüyünüz, qapıdan girən kimi. Bax, qoyulub bütün qutuları. Buradan başlayır, üzü oyana. Hamısına isə 80% indirim var. Gəlin, bax bu qab qacaq. Bir də qablar var idi, hamımız soruşurduz ki, hardan almışsınız? Bir şey hazırlayanda hər dəfə görüb soruşur izləyicilərimiz. Bax, onlar üçün söylüyürəm ki, bu qab qacağı da biz məhz Farfordan almışdıq. Maskuralar, kasalar, hamısı məhz Farfordandır. Baxın bu gözəlliklərə, çox gözəldilər. Rəngarəng, qəşəng, maraqlı. Lena xanım sizi qarşılayacaq, bu gözəl xanım. Hədiyənizi də verəcək, canlı yayımımızı izləyənlər. Əziz, gözəl izləyicilərimiz. Bax, bu canlı yayıma baxırsınız, qazancınız nə ola bilər? Hal-hazırda yaxınsızsa Farfor Bakuya, Binə Ticarət Mərkəzinə. Gəlin, bizim hara qoyduq hədiyəmizi? Buradadır hədiyəmizi. Hədiyəmiz burada, qoy göstərəcəm hədiyəmizi. Bu artıq, can çox sağ olun, mən də sizi sevirəm. Bu hədiyə bizdən sizə. Çox maraqlı bir dəstdir içərisində, 2 nəfərlikdir, çox qəşəngdir, gələcəksiniz, görəcəksiniz. İnşallah ilk daxil olan məhz onun hədiyəsi olacaq. Harada yerləşir? Binə Ticarət Mərkəzini yəqin ki, hamınız çox yaxşı tanıyırsınız. Farfor Baku, içəri daxil olan kimi sağa keçirsiniz, şüşəli bir məkandır. Can, çox təşəkkür eləyirəm. Minnətdaram bütün salam göndərənlərə, əladır. Göy boşqablar neçəyədir? Göy boşqablar hal-hazırda 80% indirimləndir. Yəqin ki, çox ucuz qiymətədir. Mən onların hər birinin qiymətini sizə söyləyə bilməyəcəm. Amma Farfor Bakunun səhifəsini istəyirsiniz göstərək. Farfor Bakunun səhifəsinə yazıb tam olaraq Lena xanımdan məlumat ala bilərsiniz. Baxın, yazacaqsınız.
Farfor Baku. Bax bu səhifədir. Keçid elə. İstəyirsiniz mən də qeyd eləyim qoy səhifəni fikripit eləyim ki. Soruşanlar. Oy bir dəqiqə bağışlayın. Elə saxla sən də onun zəhmət olmasa. Yazıram bura. Bax keçin Farfor Baku səhifəsinə. Qoy mən də yazım nəhayət ki. Çünki çox sual verirsiniz ki, hardan məlumat? Bax bir-bir hamısını, lap şəklini indi canlı yayımdan screen eləyin. Farfor Baku. Mən onu indi pre-crepit eləyirəm. Bax, elədim sizin üçün. Görürsünüz? Sizi sevirəm, Günay xanım. Çox sağ olun. Mən də sizi sevirəm. Allah qorusun hamınızı. Nə yaxşı ki varsınız. Hədiyəni də mütləq gəlin götürün. Çox gözəl bir dəstdir ki, nəfərlik. O da bizdən sizə hədiyə olsun. Kim ilk olaraq kim daxil olacaqsa, Zaur Günay söyləyəcəksə, o hədiyə onundur. Ay Günay, necəsən? Yaxşıyam. Belə bir məkanda necə olmaq olar? Bax, bu cür çılışıraqların yanında necə olmaq olar? Çox gözəldir. Siz modellərə baxın. Fərqli. Həm müasir evlər üçün, həm klassik dizaynda olan evlər üçün. Hətta baxın, bu şəklə baxın. Nə gözəldir bu. Çox gözəldir. Çox sağ olun. Salam Günay xanım. Bərdiyə hədiyə göndərərsiniz. Bax, indi hal-hazırda Bakıda olsaydınız, elə özünüzü çatdırsaydınız Bakıya, o zaman bu hədiyə sizin olardı. Çılçıraqların hamısına, canım gözüm, Memevot. Memevot adında izləyicimiz 60% endirim var. Hamısına, bütün çılçıraqlara. Bax, gələcəksiniz, baxacaqsınız. Üstündə məsələn deyirəm, 500 manatdırsa, 60% endirimlə necə olacaq? 200 manat. Hı-hı. 200 manat. Təxmin elə düpədiz 200 manat eləyəcək. Yəni, bu cür. Yəni, baxır siz hansı modeli seçəcəksiniz. Baxın, burada fərqli modellər var. 60% endirim. Az, məncə, endirim deyil. Və içəri girəndə görəcəksiniz, qab-qacaq var, əşyalar var. Onlara isə 80% endirim var. Bəli, çılçıraqlar endirimdədir, Aynurə Cəfərova. Çox sağ olun, Nərmin Sultanbəyova. Təşəkkür eləyirəm. Siyazəndən salamlar. Mən də hədiyə istəyirəm. Hədiyə istəyirsiniz, bax, Bina Ticarət Mərkəzinin girəcəyində farfor, şüşəli bir məkan. Qapısı açıqdır üzünüzə. Gəlin, ilk kim gələcəksə, Lena xanım elə belə qız deyil. Ürəkli qızdır. Bax, söyləyəcək kim içəri girən kimi özü onun hədiyəsini verəcək. Çünki bax, elə həm burada çalışanlar, həm müdiriyyət onun üçün çalışır ki, ən azı ürəkləri də sevindirsin. Çünki təbii ki, qazanc da olmalıdır. Onlar da çalışırlar, bu cür modellər gətirirlər. Bax, bu rəngə baxın siz. Bəh, bəh, bəh. Bir evin yaraşığıdır. Şəkillər neçəyədir, Günay xanım? Bilmək olar. Bu rəngli lüsturları çox bəyəndim. Dünyam yazır. Sizi çox sevirik. Lütfətəndən salamlar. Çox sağ olun. Allah razı olsun. Hə, mən də çox sevirəm bu rəngli lüsturları. Çox. Aha. Qiymətlə bağlı, ya Instagram direktinə, ya da WhatsApp nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Fərdə xanım yazır, oy, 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 deyir, göy lüsturlar necə gözəldir. İnanın ki, mən də onları hər dəfə görəndə eyni sözləri söylərəm və ən çox alınan modellərdən biridir desəm, yanılmaram. Çünki, baxın, bax, bu cür gözəllik bir evin yaraşığıdır. Baxın, orada fərqli rəngləri var. Bax, bunun belə özünün şəffaf olanı da var. Fərqli-fərqli modellər. Mənim artıq gözüm qamaşır. Hələ siz buna baxın. Siz buna baxın, qırmızıya baxın. Çox heyfdir, mən Rusiyada yaşayıram. Huyib 14. Heç nə olmaz. Olsun, inşallah. Bakıya gələndə gələrsiniz. Çünki burada ən azı eviniz üçün bir əşya alacaqsınız. Baxın, masanın üzərində olan qab-qacaqlar. Bu dəstlər, cehizli dəstlər, abedini, çayını, kafeini, servislər axtaran xanımlarımız. Gəlin, bax, bu endirimdən yararlanın. Sonra endirim bitəndən sonra deyəcəksiniz ki, aa, bizim xəbərimiz yox idi. Bax, bu canlı yayımı açmışam ki, sizin də xəbəriniz olsun. Deyir, göy lüsturlar sanki buz deyə. Bəli, çox fərqli belə, sanki bir nağıllar aləminə aparır insanı. Mən də çox bəyənirəm onları, çox fərqlidirlər və çox alınan, bəli, rəngli lüsturlar, bax, beləsi də var hətta, bu çox böyükdür. Bilmirəm, bu böyüklüyünü göstərə bilirəm ya yox. Adı Farfor Bakudur. Ay, qırmızı lüsturu istədim, dünyam yazır. Bəli, qırmızı lüstur çılçıraq çox gözəldir, hamısı gözəldir. Gəlib baxmaq lazımdır, almaq lazımdır. Qabları çəkim, baş üstə. Bax, bu dəsti çəkim bir dənə, baxın, bax, belə bir dəstimiz var. Çox keyfiyyətlidir. Baxın, farfor. Toxunmaq lazımdır model olaraq. Baxın, bu cür var. Gəlmək istəyirəm, göl yazır. Durun, gəlin. Mən də buradayım hal-hazırda. Bina Ticarət Mərkəzində Farfor Baku.
İndi keçək oradakı qabları da göstərəcəm sizə. Elə həm də çılçıraqları göstərəm. Oy, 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 buna baxın. Bəh, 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 bəh. Birindən keçirsən ona, o birisinə. Hələ buna baxın. Papaqlı. Mavini istədim, elab. Doğrudan çox gözəldir. Bax, belə görürsünüz. Böyükdülər, ha, bunlar belə. Görüntü sizə şey gəlməsin. Böyükdülər. Servis. Bu da bir servisdir. Hələ bir stakanın gözəlliyinə baxın. Fujerin gözəlliyinə baxın. Bəh, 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 bəh. Ay can, günay. Bana nə istəyirsə göstərim sizə hamısını. Duz qablarına baxın. Fərqli. Çaydanından tutmuş. Ünvan Binə Ticarət Mərkəzinin girişində böyük şüşəli bir məkandır. İndi gedirəm o birisi masaya yaxınlaşım. Qabqaca bura böyük bir məkandır. Mən sizə ancaq bu hissəsini göstərirəm. Orada pilləkan var. Düşürsən içəridə də var. Sadəcə orada internet yaxşı tutmur deyə mən ora çox keçmək istəmirəm. Amma onu söyləyim ki, nə qədər qabqacaq desəz, hansı rəngdə, hansı ölçüdə, hansı formada, hamısını Farfor Bakudan tapa bilərsiniz. Səhifəni qeyd eləmişəm Çiçək Hacıyeva. Bax, səhifənin aşağısında Farfor Baku. Baxın, indi qabları da göstərəcəm. Bu da çox gözəldir. Bəh, bəh, bəh. Nə qəşəngdir, hə? Balaca kəsası, maskurası, nimçəsi, boş qabı. Böyük boş qabı, çox gözəldir. Yəni, mən bunu çox bəyəndim. Çox qəşəkdir, hələ bu. Buna baxın. Göstərirəm, göstərirəm, servisi göstərirəm. Almaniyanın Falken servisidir. Bax, Almaniyanındır. Falken servisidir. Çox qəşəkdir, baxın. Görürsünüz, hamısı qeyd olunub. Made in Germany. Ay, Günay xanım. Ay, can, sözünüzü yazın, oxuyacağım. Həqiqətən superdir, gəlməyə dəyər yazır Gülşən. Bəli, doğrudan həqiqətən superdir. Və gəlin həm də hədiyə qazanıb. Baba, bayaq şamdanları soruşurdu xanım. Qoy, mən bunu bu tərəfdən çəkim. Baba, belə bir dəst var burada. Şamdanlar çoxdur əslində. Baba, göstərəcəm sizin üçün. Necədir? Çox gözəldir. Hal-hazırda, deyir, öldüm mən burada, can. Hal-hazırda endirimlər var. 60% məhsullaradır, bütün məhsullara. Və bax, qapıdan girən kimi buradakı gördüyünüz qab-qacaq. Baba, bizim də elə almışıq bu qablardan. Baba, bu qablardan da almışıq bu nimçələrdən. Ay, çox gözəldir. Necə qəşəngdir, işıq düşür. İçərisinə baxın. Baba, bunlar 80% endirimdə su qiymətinə. Çox qəşəngdirlər. Bizdə əl işidir bu. Buna bax, görsən, handmade. Bunun üzərində handmade-dir. Hamısı xarici brend firmalardır. Baxın, bunlar da çox gözəldir. Bir də servisləri istəyənlər üçün, mən indi gedirəm sizə, bax, belə oturacaqlar var. Bəlkə bayaq xanım bu oturacaqları soruşurdu, ola bilər, bunlar da satılır. Bax, belə buralar var, hələ bu çılçırağın gözəlliyinə baxın. Günay, ay günay, göy çılçıraq neçə lampalıdır? İndi Lena xanım gəlsin, söyləyəcək bizə. Lena xanım, göy çılçıraq neçə lampalıdır? Mavi, tünt mavi olan. Nə gözəldir, ədə. Bəh, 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 bəh. Hələ bunun şamdanına baxın. Qəşəngdir, hə? Allah pul qismət eləsin hamınıza. Mən bilirəm ki, elə insanlar var ki, axtarırlar hal-hazırda belə məkanları. Və Farfor Baku göydən düşmədi. 8 şamdandır. 8 şamdanlı var. Bax, belə bu cür əşyalar var. Hə, elə mən də elə başa düşdüm Fərdə xanım, ona görə söylədim. Bax, şəklini screen eləyin onun həmin o kresloların. Soruşun Lena xanımdan, Farfor Baku səhifəsini qeyd eləmişəm. Bax, görürsünüz səhifənin aşağısında Farfor Baku. Bəli, çox gözəldir buralar. Salam, xoş gördü. Bax, Farfor Bakunun müdiriyyəti əlindən gələn hər şeyi edir ki, ən azı könülləri sevindirsin. Endirim əslində sabahki günə kimi idi. Yeni qoşulanlar üçün mən bunu bir daha söyləmək istəyirəm. Amma nəzərə alınır ki, həftənin bazar ertəsi, birinci gündə siz evdə olduğunuz üçün rahat-rahat gəlib Farfor Bakudan rahat şəkildə istədiyiniz malları əldə eləyə biləcəksiniz. 60% endirim var bütün məhsullara. Qapıdan girəndə göstərdiyim məhsullar isə 80% endirimdədir. Və yeri gəlmişkən xalçalar 500 manatadır, bütün xalçalara aiddir. Ölçüsündən asılı olmayaraq möhtəşəm xalçalar var orada. Heyif gördü, internet yaxşı tutmur. Gedib yoxsa sizə göstərərdim, mən ora girdim, çıxmaq bilmirəm. Bəlkə də mənə yalandan deyirlər ki, mən ora getməyim. Xalçaları gördüm, bitdi də. Mən oradan çıxmıram. O qədər gözəl uşaq otağı üçün, qonaq otağı üçün, yataq otağı üçün, bilmirəm, koridor üçün, dəhliz üçün o qədər gözəl xalçalar var ki, çox qəşəngdir.
Çox sağ olun. Allah razı olsun Əliyev Tuncay. Çox təşəkkür edirəm. Yazdığınızı oxumayacağam. Gecələr özünü tərifləyir. Amma bu cür dəyər verdiyiniz üçün minnətdaram. Və Farfor Baku da bütün alıcılarına dəyər verir. Mənim də hədiyəm olacaq sizə ilk olaraq. Kim gəlsə bura, bilmirəm nəsə alsa, elə qapıdan girsə desə ki, mən Zaur Günay səhifəsində canlı yayımı izlədim, o hədiyə onun olacaq. Hədiyəni artıq verdim Lena xanıma, sizin üçün saxlayır. Bax, şəkilləri soruşurdu xanım. Baya screen eləyə bilərsiniz, göstərirəm. Bax, bu cür, bunlar süsi şəkillərdir. Swarovski qaşlarla hazırlanmış şəkillərdir. İndi tam göstərirəm, baxın. Yəni, fərqlidir. Çox qəşəngdir. Çox gözəlsiniz, çox sağ olun. Çox qəşəng. Baxın, nə maraqlıdır, bu bayquşdur. Fərqlidir, olur belə, sevənlər olur xüsusi heyvanları. Bax, heyvan sevərlər üçün belə modellər də var. Və bax, bir evin bəzəyidir bu qablar, nə fərqli qablardır, baxın. Nə qəşəngdir, hə? Şamdandır. Şamdan. Bunun içində şam yananda çox gözəl görsən. Çox qəşəng. İçərisində şam qoyursunuz, bayaq bir xanım soruşurdu, bax. Böyük daha, əslində çox böyükdür. Baxın, əlini. Lena, bir dənə o böyüyü əlində tuta bilərsən. Gör, baba, gör, çox böyüdür. İri bir modeldir. Bana nəyi bəyənirsinizsə, screen eləyin şəklini Farfor Bakunun səhifəsinə yazın. Lena xanım hamısını bir-bir cavablandıracaq. Çox sağ olun, Lena. Çox qəşəngdilər. Süpürdülər sözün əsl mənasında. Zakaza hazırlayırlar. O Swarovski qaşlarla olanı soruşurlar. Məncə onlar hazır modellərdir. Brand məhsullardır. Yəni, burada elə-belə məhsul yoxdur. Hər şeyin öz kitabçası, hamısının üstündə öz kitabçası var. Yəni, başqa cür mümkün deyil. Haradan gəldiyi, necə gəldiyi, dəfnə desəm böyük. Yəni, bu ev dekorları belə, hamısının üzərində kitabçaları var. Bax, nə suallarınız varsa ünvanlaya bilərsiniz. Oo, çılçıraqlara bax. Necə fərqlidirlər. Fərqli, fərqli modellər. Çox qəşəng. Hələ buna baxın. Ay, nə qəşəngdir. Hələ bu yansa gör necə olacaq. Fərqli. Evinin dizaynında gümüşü atyanlıqlar, gümüşü rəngləri olan. Hələ buna baxın. Bəh, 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 bəh. Necə qəşəngdir. Böyük çılçıraqdır. Bax, masada. Masada var. Bu masada xüsusi bir masadır. Fərqli bir masadır. Hal-hazırda bütün məhsullar 60% endirimlə. Bütün məhsullar. Nə görürsünüzsə burada, bax, nələri göstərdimsə, hamısı 60%. Bura yerləşir Binə Ticarət Mərkəzinin düz girəcəyində Farfor Baku, şüşəli bir məkan və hal-hazırda endirim var, yararlanın. Bugün, sabah, bir də həftənin birinci günü. Məncə qaçırtmayın, elə günü bugün gəlin, mən də buradayım hələ. Hələ oturub bir çay içəcəm, yeriniz məlum. Hələ bu güzgəyə baxın. Bax, bax, bax. Nə qəşəngdir, hə? Çox sağ olun, çox gözəldir. Bəli, Süleyman, çox gözəldir. Elə deyə bax, belə bir pələng var. Aa, mənim ilim. Nə qəşəngdir. Çox qəşəngdir, çox qəşəng işləyiblər, bax. Swarovski qaşlarına. Qiymətlərin hamısını Farfor Baku səhifəsi qeyd etmişəm. Bir dənə belə tozluşu model var idi. Müştərimizin ilində çox gözəl görsən. Nə gözəldir, çox qəşəng görsən. Yaxşı da uyğunlaşdırıblar cibanla filan. Bax, bir evin yaraşıqdır. Bu, müştəri evindən olan şəkildir. Allah hamınızı imkan versin. İstədiklərinizi alın. Bax, bu mebellərdə fərqlidirlər, fərqli. Belə mebel harada var? Çox fərqli modellər. Hamısı harada? Təbii ki, Farfor Bakuda. Aa, bu düzgün sevdim. Maraqlıdır. Çox qəşəkdir, hə? Abedni servizin qiymətini bilmək istərdim. Canım gözüm, Abedni servizin qiymətini artıq Lena xanımdan soruşacaqsınız. Burada çoxdur Abedni servizdə. Screen eləyin, belə elə canlı yayımdan şəkil çəkin, saxlayın, göndərin. Əgər budursa, bilmirəm, bunu deyirsiniz, bu da var. Baxın, bu da var. Başqa nəyə deyirsinizsə, bax, canlı yayım yekunlaşmamış, mən hamısını sizə göstərim. Sizi çox sevirəm, çox sağ olun, gözəl insan, təşəkkür eləyirəm. Gözəl insanlar sizlərsiniz. Nə yaxşı ki, varsınız, nə yaxşı ki, bizlə bərabərsiniz. Bir daha söyləyirəm, bugün sabah həftənin birinci günü Farfor Bakuda bütün məhsullara 60% indirim. Gördüyünüz qapıdan girən kimi olan məhsullara isə 80% indirim var. Çılçıraqlar möhtəşəm. Cehiz almaq istəyənlər, tələsin. Bax, elə indidən alın, qoyun evinizdə. Çünki bu fürsət ələ düşməz. Bu fürsəti qaçırtmayın, bu fürsət ələ düşməz, nələr yoxdur, nələr. Bax, həm müasir evlər üçün, həm dizayn olaraq avantqard üslubu seçənlər, sevənlər, hələ bu güzgülərə baxın.
Roberto Cavalli'dan olan bu güzgülər ümumiyyətlə möhtəşəmdir. Bayaq xanım bu şamdanları soruşurdu. Bax, screen eliyin, saxlayın. Farfor Baku səhifəsinə yazın. Çox gözəl görünür. Təbii ki, hələ canlı-canlı görəsiz. Bərq vurur, sanki bərq vurur. Bax, belə bir masallar. Bunlar hamısı satılır. Burada nə görürsünüz? Ay, buna baxın. Nə gözəl şəkildir. Bunun gözəlliyini yaxından görmək lazımdır. Bilməm, o parıltını görürsünüz. Çox qəşəngdir. Qızılı olan servislərin qiymətini Farfor Bakuya yazın. Lena xanım hamısını bir-bir cavablandıracaq. Bax, bu masalar. Ay, buna baxın hələ. Nə gözəldir. Çox qəşəngdilər, çox gözəldilər. Mən çox bəyəndim bunu. Bunlar əslində telefonda balaca düşür canlı. Hə, amma çox böyükdür. Qoy, saxla bir də mən gəlim durum yanında, görsünlər ölçüsünü. Baxın, baxın, ölçüsü çox böyükdür. Məncə bu fürsət ələ düşməz. Bugün sabah və nəzərə alındı ki, həftənin birinci günü də iş günü deyil, birinci günü də əlavə olundu. Bütün məhsullar, gördüyünüz məhsullar 60% indirim. Qapıdan girən kimi görəcəksiniz böyük qutularda qab-qacaqlar, hədiyəli mallar. Kimsə sevindirmək istəyirsinizsə, gəlin su qiymətinə 80% indirimlə hədiyəli məhsulları əldə eləyin. Və evinizi bəzəmək üçün də ən gözəl aksesuarlar, bəzəklər hardadır? Təbii ki, Farfor Bakuda, Binə Ticarət Mərkəzində bir məkandır, böyük məkandır. Bunun adından mən çox görürəm ki, istifadə edənlər olur. Amma Farfor Bakunun ən böyük məkanı və yeganə məkanı məhz Binə Ticarət Mərkəzindədir. Gəlin, alın, əldə eləyin. Qoy, bunu da göstərim. Ooo, leopard. Nə qəşəngdir, bax, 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 bax. Çox qəşəngdirlər. Fərqli modellər, təbii ki, zövqə bağlıdır. Kim nəyi sevirsə, onu da gəlib əldə eləyə bilərsiniz. Çox qəşəngdir, superdir. Qoy, qazan dəstəri də var. Hamısına indirim, nə gözəldir. Çox gözəldir. Zahar bəy, yadınızda bizdən götürmüşdür. Hə, bəy, bundan bizdə var. Çox qəşəngdir. Bundan sonra maşallah, bunları müştəri. Çox, çox qəşəngdir. Bundan bizim evdə var. Mütləq şirniyyat pişirəndə, yemək pişirəndə istifadə edirik. Çox belə möhtəşəm qazanlarda. Çox qəşəngdirlər. Bəli, bəli. Çox qəşəng. Ağır, qəşəng qazanır. Bunlar heç yerdə yoxdur. Ancaq Farfordadır. Gəlin, əldə edin. Fərqli-fərqli modellər, qazanlar, tok qazanları. Mətbəxiniz üçün aksesuarlar, nə istəsəz, hamısı gözəldir. Bax, elə biz özümüz də öz evimiz üçün bir çox məhsulları Farfor Bakudan əldə edirik. Çünki həm keyfiyyətlidir, həm bilirsən ki, nəyə pul verirsən, həm də eyni zamanda belə endirimlərdən də yararlanmaq vaxtıdır. Kimi olan nədir? Onu görmədim nədir? Bax, nə oldusa canlı yayımda göstərdiklərimdən screen eləyib saxlaya bilərsiniz. Və Lena xanım Farfor Baku səhifəsində hamısını cavablandıracaq. Mən sizin hər birinizə minnətdaram. Hədiyə sizi gözləyir. Bax, o hədiyə ilk olaraq Farfor Bakuya daxil olub. Söyləyəcəksiniz ki, mən Zaur Günay Instagram səhifəsində canlı yayımı izlədim. Gəlmişəm hədiyəmi götürməyə. Bax, o hədiyəni sizə verəcəklər. Əmin olun buna. Bir daha təbrik edirəm hər birinizi, nə yaxşı ki varsınız və unutmayın, bugün sabah həftənin birinci günü məhz Farfor Bakuda bütün məhsullara 60% indirim və seçilmiş orada məhsullar var, hansı ki məhz ortadadır, qapıdan içəri girən kimi görəcəksiniz 80% indirim. Öpürəm hamınızı, nə yaxşı ki varsınız, Allah hamınızı qorusun, Allah tutduğunuz orucları qəbul eləsin, Ramazan bayramınız bir daha mübarək. Arzuluyuram ki, Allah qismət eləsin, hər il oruç tutasız. Farfor da hər il belə kampaniyalar keçirsin məhz Ramazana özəl ki, hər birimiz yararlana bilə. Yeri gəlmişkən mənim də buradan götürəcəklərim olacaq. Elə sizə hədiyə verdiyim məhsul var, ondan birini də özüm üçün istəyirəm. Elə belə məhsul deyil. Zahur onu bəyənib, ona görə elə belə hədiyədir. Ondan birini də özüm üçün götürəcəm. Bax, buradadır. Oy. Burada hədiyəliklər. Bunların hamısına 80% indirim var. Fürsətdən yararlanın. Mən yararlandım artıq. Siz də gəlin, yararlanın. Binə Ticarət Mərkəzi Farfor Bakuda. Təşəkkür edirəm. Hamınıza nə yaxşı ki varsınız. Minnətdarım.